70 kvadrat qanuni 2 otaqlı bir mənzil göstəririk sizə. Hal-hazırda mənzilimizin qonaq otağındayıq. Gördüyünüz kimi qonaq otağı da genişdir. Nəzərdə çatdırım ki, mənzilimiz yelçəkəndir. Binanın qarşısına və ön hissəsinə baxır. Çox gözəl bir mənzildir. Polu parketdir. Çox səliqəli, sanki mənzildə yaşayış olmamış kimi bir mənzildir. Mənzildə müəyyən əşyalarımız qalacaqdır. Nəzərdə çatdırım ki, binamızın qazı, lifti mövcuddur. Məktəb, yaşayış obyektlər mövcuddur. Hal-hazırda mənzilimizin giriş hissəsini göstəririk sizə. Giriş qapımız sef qapı ilə əvəz olunub. Polu isti polla təchiz olunubdur. Bütün yaşayış obyektlərə yaxın olan bir binamızdır. İndi sizə mənzilimizin mətbəx hissəsini göstəririk. Mətbəx hissəsi də genişdir, iki otaqlıdır. Mətbəx hissəsindən balkona bir keçidi vardı, belə geniş bir balkonu vardı. Qanuni iki otaqlıdır, sahəsi 70 kvadrat, kupçası ipoteka yararlı bir mənzildir, kupçası əlimizdədir. Yeni Bakı yaşayış kompleksində 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Sanitar qovşağı tam dolu, təchizat, dəyərli izləyicilərimiz. İndi sizə mənzilimizin baxışı Duz gölünə panoraması var. 525 nömrəli marşrut düz mənzilin binamızın qarşısından keçir. Hal-hazırda mənzilimizin yataq otağındayıq. Çox geniş yataq otağı var. Binamızın iki baxışı var. Gördüyünüz kimi parka baxır. Çox gözəl baxış hissəsi vardı. Bu qədər gözəl həyəti var, yaşıllığı var ki, çox əla, super bir mənzildir. Mənzilimizin ilkin qiyməti 105 min manatdır. İnşallah real alıcılara endirim olunacaqdır. Buyurun, bizlə əlaqə saxlayın. Çox sağ olun.